Əfqanıstanın Tacik icmasının nüfuzlu lideri Əhməd Şah Məsudun oğlu Müqavimət Birliyinin rəhbəri Əhməd Məsud qərb ölkələrinə müraciət edərək Talibanla mübarizədə silah-sursat yardımı istəyib. Washington Post qəzetində nəşr olunan məktubda deyilir. Əfqanıstanın qərbdəki dostları Washington və New York'dan Kongres və Biden administrasiyasından bizə şəfaət etmələrini xahiş edirəm. Məzun olduğum London, Yelisey bağlarındakı xiyabana atamın adını verən Paris bizim üçün addım atın. Daha çox silah-sursat və texnikaya ehtiyacımız var. Məsud müraciətində Birləşmiş Ştatların və müttəfiqlərinin onlarla birgə təkcə terora qarşı deyil, həm də ortaq ideyalar uğrunda mübarizə apardığını diqqət çəkib. O bildirib ki, müqavimət bölmələrinin silah-sursat ehtiyatları Əhməd Şah Məsudun dövründən qalıb. Həmçinin, Əfqan silahlıları son 72 saatda müqavimətə qoşulmaq çağırışına cavab veriblər. Bildirilib ki, Əfqanistan xüsusi təyinatlarının keçmiş üzvlərinin Talibana təslim olmasına məyus olan əskərlər müqavimət hərəkatına qoşulublar. Ancaq Məsudun fikrincə bu kifayət deyil. Məsud məktubunu siz bizim ən son ümidimizsiniz cümləsi ilə bitirib. Bizim qüvvələr demokratiya uğrunda döyüşəcəklər. Onlar insan haqları, qadın haqları və bizi birləşdirən digər dəyərlər uğrunda mübarizə aparacaqlar. Xatırladaq ki, Talibana qarşı olan Pənçirdə Məsud tək deyil. Devrilmiş hökumətin vitse prezidenti Əmrullah Salih də özünü dövlətin müvəqqəti başçısı elan edərək Talibana qarşı vuruşacağını bildirib.